Təhsil Naziri Emin Əmrullayev bunlardan dəfələrlə rüşvət alaraq bu işləri örtbasır eləyir. İşin də başında duran Emin Əmrullayevdir. İmişli rayon sakini Əhmədov Cavanşir, rayonun 8 saylı tam orta məktəbinin direktoru Rəna Quliyevadan şikayətçidir. Şikayətçi məktəb direktorunun illərlə onu bir neçə adamın yerinə məktəbdə tək işlədərək əlil olmasına səbəb olduğunu bildirib. Ətraflı şikayətçinin özündən eşidək. Mən birinci qrupu əlil imişli rayon sakini Əhmədov Cavanşir Əloğlu 8 saylı tam orta məktəbin direktoru Rəna Quliyevanın korrupsiyaları haqqında danışmaq istəyirəm. 2020-ci ilin yanvarın 8-də 9-da İlqar Mahmudov tərəfindən yoxlama gedmiş 8 saylı tam orta məktəbində Təhsil Nazirliyinin əməkdaşları tərəfindən 8 saylı tam orta məktəbində 6 dənə ciddi fakt tutulmuşdur. Dövlət büdcəsinə küllü miqdarda ziyan vurulmuşdur. Gətirirlər İmişli rayon təhsil şöbəsində Ələmdar Quliyev kimi məmur, quldur, cinayətkar, bandit. Onun mavini Vahid Tağıyev, quldur, cinayətkar, bandit. Gətirirlər Rəna Quliyevanın, Quliyev yaz, 40-cı əmirlə şiddətli töhmət verirlər. Safa Ağayevin qorxusundan, rayonumuzun icra hakimiyyətinin birinci mavini. Nəhayət 2021-ci ilin yenə də ilin 11-də Təhsil Nazirliyinin yenə də əməkdaşları 8 saylı tam orta məktəbində yenə də yoxlama aparmış, yenə də ciddi faktlar üzə çıxmışdır, aşkar olunmuşdur. Yenə də gətirirlər, yenə də təhsil şöbəsində Safa Ağayevin göstərişi ilə və təzikləri ilə ona xələl gəlməməkdən örtülü yenə də 8 saylı tam orta məktəbin direktoru Rəna Quliyeviya şiddətli töhmət verirlər. Mən başa düşə bilmirəm ki, 8 saylı tam orta məktəbi direktoru Rəna Quliyeva nəyə görə vəzifəsindən azad olunmuyor? Ona görə ki, azad olunmuyor ki, onun həyat yoldaşı Safa Ağayev rayon icra hakimiyyətinin birinci mavinidir. Yeni Azərbaycan Partiyasının sədridir. Və rayonda Korrupsiya Mübarizə Komitəsinin sədridir. Elçin İrzayev, rayon icra hakimiyyətinin başçısı Elçin İrzayev il yarımdır ki, bizim rayona təyin olunub. Bu haqda bir dənə ölçü götürməyib. Yanına da yığıb həmən köhnə korrupsiyonerləri bunların hamısını müdafiə edib. Hətta bu işin üstündə təhsil şöbəsinin müdiri Ələmdar Quliyevə töhmət verilmişdi. Ona görə ki, töhmət verilmişdi ki, qərarı düzgün yerinə yetirməyib. Nəhayət, 8 saylı tam orta məktəbinin direktoru Rəna Quliyeva mənim əmək müqaviləmdə özü yazmış, özü də qollamış pasport seriyaları yazmamışdı. Regionun müdiri Şahin Əzizov yenə də Safa Ağayevdən əlbir olaraq onun həyat yoldaşının bütün cinayətlərini örtbasır eləyir. Nəhayət, 8 saylı tam orta məktəbində 16 nəfərdən ibarət 17 nəfər öz qohum ağrəbəsin başına yığıb, onların hərəsinə bir dənə kart açıb, onların pılın gizli yollarla mənimsəyir. Rəna Quliyevanın oğlu məktəbdə dalandar gedir. Zavuçun həyat yoldaşı məktəbdə fəhlə gedir. Təsərrüfat müdürünün yoldaşı məktəbdə gündüz qarolçusu gedir. Digər bu dağa adlar köhnə təsərrüfat müdürünün həyat yoldaşı və oğlu və özü yenə də məktəbdə fəaliyyət göstərir. Hamısı bunun korrupsiyadır. Başdan ayağa. Öz qohum ağrəbəsini başına yığıb, məktəbi özəlləşdirib, dövlət məktəbini özəlləşdirib. Heç bir yerdən də çəkincisi, qorxusu yoxdur. Həmən korrupsiyalarını davam elətdirib. Cənab Prezidentin İlham Əliyevin verdiyi fərmanlar, qanunlar, o tövsiyələr İmişli rayonun icra hakimiyyətinin birinci mamini başda Elçin İrzayev olmaqla bunlara heç bir təsir göstərməyib.
Təhsil şöbəsinin müdürü Ələmdar Quliyev və onun müavini Vahid Tağıyev öz başınalıq eləyib. İmişli rayonun tam bərbat vəziyyətə salıb təhsil şöbəsini. Təhsil. Nəhayət, ombudsman müraciət edir təhsil nazirliyinə Emin Əmrullayevə, onun müavini Firdun Qurbanova ki, dərhal bizə axtı, bizə verir, yoxlamaların axtı. Vətəndaşın hüquqları kobudcasına pozulub. Məni də özümdən başqa 4 nəfər, 5 nəfər adamın həmən adamların yerinə işlədib 8 il. Məni həyatıma qəsd edib bu adam. Birinci qrup bəlli olmuşam mən. Təhsil Naziri Emin Əmrullayev bunlardan dəfələrlə rüşvət alaraq bu işləri örtbasır eləyib. İşin də başında duran Emin Əmrullayevdir. Mən onun birinci qrup əl kimi dərhal onun istifasını tələb eləyirəm. Ona görə ki, tələb eləyirəm ki, ölkənin prezidenti İlham Əliyevə, cənab prezidentimizə tam xəyanət eləyir, onun qanunlarını pozur, onun fərmanlarını pozur, Safa Ağayevlə birləşərək onun həyat yoldaşının bütün korrupsiyalarını örtbasır eləyir. Dərhal bu adamlar vəzifəsindən azad olunmalıdır. Ona görə ki, azad olunmalıdır ki, onlar dövlət büdcəsinə küllü miqdarda ziyan vurublar. Dövlətimizə, dövlətçiliyimizə, Ali Baş Komandanımız İlham Əliyevə tam göz görəti xəyanət edirlər. Həmən də xəyanət hal-hazırda davam edir. Mən Elçin İzayevə dəfələrlə müraciət eləmişəm ki, bunların haqqında bir ölçü götür. Mənə hətta o adam deyir ki, Elçin İzayev, səni birinci qrup əlli pazlamaq içəri soxduraraq. Məni Safa Ağayev dəfələrlə 7 dəfə, 8 dəfə məhkəməyə verib, mənə 1000 manat təzminat açdırıb, qanunsuz. Nədir mən bu korrupsiyaları dövlət başçısına çatdırdığıma görə, dövlətin nümayəndələrinə çatdırdığıma görə, mən sizdən artıq dərəcədə xahiş edirəm. Təhsil Nazirliyi Emin Əmrullayev haqqında böyük bir ölçü götürülsün. Ona görə ki, Rəna Quliyevanın öhdəsindən gələ bilmir Safa Ağayevin qorxusundan. Mən artıq dərəcədə xahiş edirəm cənab prezidentdən dərhal bu işə reaksiya versin.